Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Sizin səhət proqramında hər birinizi yenidən xoş gördü. Yaxın yarım saat ərzində sizinlə bərabər olacaq. Diqqətli olmağınız məsləhətdir. Niyə? Çünki əsrin bəlasından bir çox insanların əziyyət çəkdiyi xəstəlikdən danışacaq. Nədən? Təbii ki, şəkərdən bəhs eləyəcək və şəkərdən qurtulma yollarını sizə göstərəcək. Bu barədə və bu məsələ ilə əlaqədar bizə kim yardımcı olacaq, kim dəyərli məsləhətlərini verəcək? Təbii ki, həkim qonağımız. Amma təqdim eləməmişdən öncə qonağımızı istəyirəm ki, qısaca bir reklam çarxımız var. Onu birlikdə izləyək, ondan sonra isə təkrar studiyamıza dönəcəyik. Bu xəbərə diqqət. Şəkər xəstəsi olduğunuzu necə anlaya bilərsiniz? Bu da əlamətləri. Ağız quruması, tez-tez idrara çıxma, yaraların gec sağalması, şirniyə meyillik, çox acmaq. Sizdə bu kimi əlamətlər varsa, fərqində olmadan diabet, yəni şəkər xəstəsi ola bilərsiniz. Amma artıq qorxmayan, hətta buna həkimlər aydınlıq gətirir. Şəkər hastalarına çox önəmli, deneyin. Bir hafta içində şəkərinizi ölçərək doktorunuzla bərabər çox güzəl nəticə alacaqsınız deyə düşünüyorum. Ekrana yaxın eləşin. Azərbaycana yeni gətirildiyi üçün bir arana bir hədiyyə. Adım Fahri Göktəpə. Artıq bir ildir şəkər xəstəsiyəm. Şəkərim 200-300 dərəcə idi. Sinir otu bitkisindən istifadə etdim. Və şəkərim 200-300 dərəcədən 100 və ya 120 dərəcəsinə düşmüşdür. Gecələr tez-tez idrara çıxma və dodaq quruması əlamətləri ortadan qalxdı. Xeyrini çox gördüm. Adım Gülcan Özçelik. Məndə şəkər və bağırsaqlarımda problemlər var idi. Sinir otu bitkisindən istifadə etdim və şəkər xəstəliyinin düzəldiyini gördüm. Məsələn, gözlərim bulanıq görürdü, bunun düzəldiyini gördüm. Və səhər oyandığım zaman ayaqlarımın üzərində dura bilmirdim. O ağrılarımdan da azad oldum. Sinir otu bitkisi. Dərhal zəng edin. Bu fürsəti əldən verməyin. Xəstəliyindən azad olma yollarını biz sizə göstərəcəyik. Təbii ki, bu sahənin çox peşəkar həkimi ilə birlikdə. Həkim qonağımız kimdir? Tibb elmləri doktoru, təbii üsullarla çox peşəkar müalicə həkimi Məlahət xanım Qəhrəmanova bizimlə bərabərdir. Doktor, xoş gəlmişsiniz, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Və reklam çarxımızdan da məlum oldu və eyni zamanda masamızın üzərindəki təbii ki, təbii dərman bitkilərindən də məlum oldu tamaşaçılarımıza da ki, bugün biz şəkərli diabet xəstəliyinə tutulanlardan və bu sırada əziyyət çəkən insanlardan danışacaq, hansı ki, necə qurtula bilərlər, necə bir problemi həll edə bilərlər. Təbii ki, bununla da bağlı ən gözəl məlumatı siz bizə verə bilərsiniz, ona görə eşidirik. Təbii ki, mən də hər kəs salamlayıram və şəkərli xəstələr, diabet xəstəliyi bugün çox geniş yayılmış bir mövzudur. Bu, ümumbəşər problemidir. Bütün dünyada bu xəstəliyə tutulmuş insanlar var, burada irsi faktorlar var, sonradan qazanılmış faktorlar var. Şəkər xəstələri adətən bugün təbii ki, həm həyat tərzi, həm qida rejimi, bunların hamısı önəmlidir. Şəkərli xəstələrdə əsas əlamətlər bilirik ki, ilk öncə aşağı ətraf orqanları zədəliyir. Ona görə də ən çox ayaqlarda ağrının olması, gözün bulanlıq görməsi, həddindən artıq susuzluğa meyilli olmaz, suya meyilli olan insanlar və bu kimi əlamətlərlə özünü biruzə verər. Bəzən irsi faktor olduqda şəkərə meyillilik belə yarana bilir. Hətta şəkərli diabet olmasa belə, xəstələrdə meyillilik belə olur. Mən bu meyillilik sözünü ona görə vurgulayıram ki, irsi faktor olan insanların əksəriyyətində görürsünüz ki, şəkər yükünü yüklədikdə 3 ay müddətində aparılan şəkər yükünün analizində şəkər təyin olunur. Amma bəzən davamlı şəkərin analizini verirlər, şəkər çıxmaya bilər. Amma belə insanlarda meyilli olur və bəzi insanlarda hətta şəkər dirəncinə qədər gətirib çıxarır. Bunlar nəyə görə? Biz bilirik ki, diabeti olan xəstələr, şəkəri olan xəstələr ümumiyyətlə müalicə alır və vaxtı-vaxtında müalicəyə önəm verir, öz demək olar ki, pəhrizini saxlayır və həyat tərzində bunlara diqqət yetirir. Amma meyilli olan insanlar bəzən özləri də bilmədən uzun müddət şəkər
daşıyıcısı deyək də, belə olur. Şəkərli xəstəyə, şəkərə meyilli olurlar, amma onlar onun fərqinə varmırlar və hansısa bir stres zamanı, hansısa bir gərginlik zamanı bu tam virusa verə bilir. Hansısa bir depressiyadan sonra, hansısa bir stresdən sonra qəfləti, bu qəfləti olmur. İllər öncə, illərcə bu orqanizmdə olur və olduğu üçün də müəyyən müddət hansısa stresdən üzə çıxa bilir. Bunlar məsələn, elə amillər var ki, görürsünüz ki, şəkər bir nəsildə, bir neçə insanlarda şəkər var. Amma o biri insanlar deyir ki, bizdə yoxdur, biz rahatıq. Amma illər keçəndən sonra onlarda da yarana bilir. Yəni, bu meyillilik buradan başlayır. Və şəkərli xəstələrdə mədə-bağırsaq problemi, öd-qaraciyər problemi, böyrəklərdə, sidik kisəsində bunlarda problem daimi get-gedə yaranmağa başlayır. Və bəzi həblər var ki, bugün dünyanın bütün ölkələrində təbii üsullarla müalicələrə daha çox önəm verilir ki, müalicələr təbii aparılsın. Baxın, bütün ölkələrdə, bütün dünyada təbliğ olunan dərmanların əksəriyyətində təbiidir deyərək reklam olunur, təqdim olunur. İstər hər bir şeyin naturalını, təbiisini axtarmağa çalışırıq. Və orqanizm üçün də təbiətdən gələn müalicə daha önəmlidir. Və biz bugün burada sinirotunu, stop diabeti görürük. Bunların hər ikisi bitki tərkiblidir və bunların tərkibində olan həmin maddələr, həmin demək olar ki, bitki, dərman bitkiləri orqanizmdə olan şəkərin tənzimlənməsi üçün çox önəmlidir. Və stop diabet də, istər sinirotu da yanaşı içilməsi daha mükəmməl nəticə verir. Biz sinir otu bitkisi dedikdə insanlarımıza aydın olsun ki, bu bağa yarpağı bitkisidir və bunun tərkibində olan həmin kimyəvi maddələr və farmakoloji təsirinə görə çox effektli və demək olar ki, müsbət nəticəsi var. Ona görə ki, sinir otu bitkisinin tərkibinə görə həm mədə bağırsaq sistemi üçün önəmlidir, həm qan devranında çox mühüm rolu var. Mədə bağırsaq sistemi öd-qaraciyər xəstəliklərində də biz bağa yarpağı, sinir otu bitkisindən geniş istifadə edirik. Əgər şəkərli xəstə dedikdə bəzən bilirik ki, qlikogeni, qlikozanı qaraciyər tənzimləyir, qaraciyərdə yığılır və qaraciyərin funksiyasının normal olması mütləq demək olar ki, orqanizm üçün şəkərli xəstələrdə önəmlidir. İstənilən anda qaraciyər orqanizmin daxili mühitinin sabit saxlanması üçün çox önəmli orqandır. Ona görə də sinir otu bitkisinin tərkibinə görə mədə-bağırsaq sistemində həzimin demək olar ki, əsası, bəli, həzim sistemində rolu çox mühümdür. Ona görə də həm bunu çox sadə istifadə etmək olar və bunun sayəsində də şəkər xəstələri, demək olar ki, istər insulini vuran xəstələr, istər tabletkaları, həbləri qəbul edən xəstələrin hər biri sinir otundan istifadə edə bilər. Yəni, bu qidaya əlavə kimi istifadə edə bilərlər. Ona görə ki, məsələn, görürsünüz ki, deyirik ki, gəlin alma soku içək, kəsmikdən istifadə eləyək, ya bir hansısa qidadan istifadə eləyək, şəkəri tənzimləsin. Təbii ki, bunlar mütləq lazımdır. Axı, biz qida rejimini tənzimləməsək, şəkərin normaya salmaq üçün çətinlik çəkərik. Ona görə ki, həyat tərzi olduğu kimi, şəkərli diabetdə istər onların, bəsən görürsünüz ki, həddindən artıq yüksək olur şəkər. Və istənilən iynə, dərman sistem, istənilən müalicə metodundan istifadə olunur, şəkər tənzimlənmir. Burada stop diabet çayını içdikdə, həzm sistemini yaxşılaşdırdıqda, orqanizmdə olan toksiki maddələr xaric olduqda şəkərin tənzimlənməsində çox mühüm rolu var. Ona görə ki, belə insanların əksəriyyəti, insulin vuran insanların əksəriyyətində təbii vasitələr daha önəmlidir. Yəni, mədə-bağırsaq sistemi xəstə olan insulini şəkərli xəstələrə daha önəmlidir. Şəkərdən əziyyət çəkən xəstələrin əksəriyyətində ayaqlarda ağır olur, ən çox pəncələrində ağır olur, yaraların sağalması çətin olur və bunlarda görürsünüz ki, ümumiyyətlə şəkəri olan xəstələrdə yara sağalmaları bilirik ki, çox demək olur, gec sağalır. Və bunlarda sinir otunun çox mühüm rolu var. Sinir otunun
yəni həm antiseptik təsiri var, həm də bilirik ki, dədə-babalarımız illər boyu, əsrlər boyu bağa yarpağından geniş istifadə olunur. Bugün elmi təbabətdə də, xalq təbabətində də bu çox geniş istifadə olunur. Aha, çox gözəl və dəyərli tamaşaçılar, siz elə həm xalq təbabətində istifadə olunan, yəni dədə-babalarımızdan gələn və eyni zamanda bilirsiniz ki, ümumiyyətlə, təbii üsullar nə qədər xeyirlidir insan orqanizmi üçün, çünki ən azından qəbul eləyəndə heç bir orqanizminizə ziyan verməyəcək deyə təbii ki, hər zaman düşünürsünüz və sizin bu düşüncəniz əslində düzgün olan düşüncədir. Nəyə görə? Çünki bizim orqanizmimiz torpağa, çiçəklərə daha yaxındır. Ona görə də siz ən yaxşı vasitə kimi sinir otunu əldə eləyə bilərsiniz, stop diabetdən qəbul eləyə bilərsiniz. Necə qəbul eləyəcəksinizsə bunu irəliyən dəqiqələrdə danışacağıq sizə, amma nəzərinizə çatdırım ki, siz evinizdə oturub heç yerə əziyyət çəkməyə, yəni belə deyək də, getməyə əziyyət çəkmək istəmirsinizsə və oturduğunuz yerdə evinizdə isti ocağınızda qəbul eləmək istəyirsinizsə bu dərmanlardan, preparatlardan və təbii vasitələrdən ona görə bir məsafə qət eləməyə ehtiyac yoxdur. Evinizdə əyləşəcəksiniz və 055-619-6100, 055-619-6611 saylı çağrı mərkəzinə zəng vuracaqsınız, əməkdaşlar ünvanı soruşacaq və təbii ki, evinizə qədər gətirib çatdıracaqlar. Azərbaycanın istənilən bölgəsinə çatdırılmanı pulsuz olaraq həyata keçirirlər ki, yetər ki, siz bu xəstəlikdən yaxa qurtarasınız, xəstəlik də sizdən əl çəksin və siz də rahatlayasınız. Bəs necə qəbul eləyəcəksiniz sinir otunu? Hansı zaman kəsiyində qəbul eləyəcəksiniz qidadan əvvəlmi, sonra mı? Təbii günün ki, bəli. İstənilən vaxtı istifadə etmək mümkündür. Bəli, günün istənilən vaxtı sinir otunu istifadə etmək mümkündür. Yeməkdən sonra qatıqla da içə bilərlər, qatığa qarışdırıb onu qida. Ya qida, hər hansı bir qidanın üzərinə səpərəkdə onu istifadə edə bilərlər. Sinir otunun üstünlüyü ondadır ki, həm mədə bağırsaq sistemi xəstəliklərində çox effektiv təsiri var, həm şəkər xəstələrində şəkərin tənzimlənməsində çox önəmli yeri var. Təbii ki, biz sinir otu bitkisini bu qədər tərifləməkdə onda gördüyümüz effektə görə deyirik. Bunu elmi təbabətdə və xalq təbabətində çox illər boyu, əsrlər boyu bu istifadə olunub və bugün də geniş istifadə olunmaqdadır. Bir çox xarici ölkələrdə bu bitki plantasiya halında əkilir. Bu bitkini plantasiya kimi əkib elə, amma Azərbaycanın dərman bitkiləri, bugün bizim demək, stop diabet və həmçinin sinir otu bitkisindən istifadə edərək, biz bunu həm şəkərli xəstələrdə, həm mədə bağırsaq, ödqaraciyyər xəstələrində daha effektiv nəticə almışıq. Biz adətən bunu şəkərli xəstələrdə ona görə qeyd edirik ki, şəkərli xəstələrin, təbii ki, bir şəkər diabet deyərək anlayış bir yoxdur. Bu, get-gedə bütün orqanlarda öz demək olar ki, fəsadını verə bilir. Ən çox bilirik ki, aşağı ətraf orqanlarında daha çox problemlər yaradır. Böyrəklərdə, sidik kisəsində, ayaqlarda. Təbii ki, get-gedə bu problem daha qabarıq olur. Bəzən şəkərli xəstələr uzun müddət qanda şəkərin miqdarını ev şəraitində də təyin edirlər, özləri istədiyi həblərdən istifadə edirlər. Müəyyən dərəcədə bu həkim nəzarəti olmadan, yəni həkimlər olmadan mütləq müraciət etmək lazımdır. Və bu şəkərli xəstələr nəzarətdə olmalıdır və düzgün müalicə metodundan istifadə etməlidirlər və həblərlə yanaşı, istifadə etdikləri dərmanlarla yanaşı bizim bu məhsulları istifadə edə bilərlər. Tam əminliklə, bunlar tam təbiidir, tərkibində heç bir kimyavi maddə yoxdur və burada stop diabeti görürsünüz. Bunun tərkibində də bir çox dərman bitkiləri var və bu qarışığı da geniş istifadə etmək olar. Ona görə ki, bu stop diabeti deyəndə biz burada görürük ki, bunun tərkibində və daxilində, içərisində olan dərman bitkilərinin üzərində yazıları var. Bu, həm qaraciyərin tənzimlənməsində, həm mədə bağırsaq sisteminin tənzimlənməsində onlara yardımcı vasitədir. Və həmçinin də belə xəstələrin mütləq mədə bağırsaq sisteminin tənzimlənməsi, həzmin yaxşı olması, məsələn, qəbizliyə meyilliyi olan şəkərli xəstələr daha çox əziyyət çəkir. Baxın, əgər 3 gün, 5 gün qəbizliyi olan insan həmin o toksiki maddələr saxlanılır və qana keçərək onlarda qaşınmanı artırır. Onsuz da şəkərli xəstələrin əksəriyyətində qaşınmaya, allergik reaksiyalara meyillilik olur. Amma bu ürünlərin, bu təbii vasitələrin üstünlüyü ondadır ki, həm sinir otunun, həm stop diabetin, həmin toksiki maddələri
orqanizmdən xaric edir, həzm prosesini yaxşılaşdırır, qana həddindən artıq sorulmanın lazımsız qidaların qarşısını alır. Və o bağırsaqların fəaliyyəti ki, normal deyil, belə insanlarda təzyiqin miqdarı artır, şəkərin miqdarı artır. Təbii ki, belə insanlar qəbizliyə meyilli olan insanlarda diafragma sıxılır, köp, gəyirmə, ürək bulanma, baş ağrı, tez-tez halının dəyişməsi, şəkərin tez-tez qalxıb enməsi, təzyiqin artması müşahidə olunur. Ona görə ki, qəbizliyi olan şəkərli xəstələrdə çox effektiv nəticə verir sinirotu və stop diabet. Bu, həm həzmi yaxşılaşdırır, həm demək olar ki, öd və qaraciyərə detoks edir. Onda da həm həzm sistemi yaxşı olduqda şəkərli xəstələr qəbul etdikləri dərmanlarla yanaşı daha effektiv nəticə ala bilirlər. Ümumiyyətlə, mən nəyə görə ən çox şəkərli xəstələrdə qaraciyəri vurğulayıram? Qaraciyərin rolu, öd kisəsinin rolu, mədə-bağırsaq sisteminin normal fəaliyyəti şəkərli xəstələr üçün çox önəmlidir. Və bəzən görürsünüz, böyrəklərdə kreatinin miqdarı da arta bilər və həddindən artıq çox kimyəvi dərman preparatları qəbul edən insanlarda ən azından ildə 2 dəfə detoks olunmalıdır ki, o orqanizm təmizləndikdə o daha effektiv nəticə olur. Amma o şəkərli xəstələrdəki bu cür narahatçılıqlar var, dediyim kimi, uzun müddət qəbizlikdən əziyyət çəkirlər, baş ağrısı var, köpü var, təzyiqi var. Onlar bu çayları içdikdə orqanizm detoks olur və bu çaylar vasitəsilə həmin o toksiki maddələr orqanizmdən xaric olduğu üçün daha onlar rahatçılığını tapa bilirlər və istədikləri müalicəni də rahatlıqla ala bilirlər. Ala bilirlər. Və dəyərli tamaşaçılar, siz elə həkimin saydığı kimi, əgər belə deyək də, mədə-bağırsaq sisteminizi təmizləmək, ümumi orqanizmi şlaklardan, zərərli maddələrdən, toksinlərdən azad eləmək istəyirsinizsə, nə gözəldir. Yəni, sinir otu təkcə sizin şəkərinizi qaydasına salmaq, miqdarına salmaq üçün deyil, həm də eyni zamanda bu proseslərin orqanizminizdə baş verməsi üçün ən gözəl seçimlərdən biridir və eyni zamanda stop diabet çayından da istifadə eləyəcəksiniz. Amma necə əldə eləyəcəksiniz? Təbii ki, evinizdə oturursunuz, heç yerə getmədən, əziyyət çəkmədən 055-619-6161-00-055-619-6611 sayılı telefon nömrələrini yığacaqsınız. Məlumat mərkəzinin, çağrı mərkəzinin ünvanlarının nömrəsini daha doğrusu siz ekranlarda da görürsünüz. Yığın, sifariş verin, evinizə qədər gətirsinlər. Azərbaycanın istənilən bölgəsinə çatdırılmanı pulsuz olaraq həyata keçirlər. Əgər əlavə sualınız da varsa, həm Məlahət xanıma, həm də eyni zamanda çağrı mərkəzində əyləşən əməkdaşlara suallarınızı ünvanlaya bilərsiniz ki, bu preparatlar haqqında, təbii vasitələr haqqında sizə daha ətraflı, daha dolğun məlumat versinlər. Yəni, bilirsiniz, hər dəfə bizim həkimlərimiz də bunu dönə-dönə qeyd edirlər ki, sinir otu, stop diabet, bu sizin qəbul etdiyiniz dərmanların effektini artırmaq üçün olan vasitələrdir. Yəni, bunları qəbul edib birdən-birə həkimin sizə yazdığı dərmanları öz başına məsləhətləşmədən kəsməyiniz məsləhət olunmur. Çünki hər dəfə bizim doktorumuz bu məsələyə toxunur. Onu görə istəyirəm ki, həkim bir daha da qaydaq bunun üstünə ki, öz başına insanlar dərmanlarını saxlayırlar. Yox, olmaz. Biz bilirik ki, stop diabet, biz onun adından məlumdur ki, diabet xəstələrində, yəni şəkərin tənzimlənməsində rol var. Amma hər hansı bir insan insulindən istifadə edirsə, ya hər kəs görürsünüz ki, hansısa tabletləri atırsa, həbləri atırsa, onlar mütləq onu davamlı qəbul etməlidirlər. Müəyyən məqamlar var ki, insanlar bəzən vərdiş halını alır. O dərmanları da vaxtı-vaxtında həkimləri ilə məsləhətləşərək dəyişirlər. Amma bu bitkiləri, bu stop diabeti, sinir otunu istənilən vaxt, istənilən dərmanlarla yanaşı içə bilərlər. Yəni, biz bilirik ki, analgin dimidrolla yanaşı vurulur. Baxın, bəzi dərmanlar yanaşı içilir. Bəlğəm gətirici, məsələn, dərmanlardan istifadə etdikdə özgürək əleyhinə, məsələn, soyuq dəymə əleyhinə də, antibiotiklərdən, iltihab əleyhinə, müəyyən dərmanlar var ki, onlar yanaşı içilir. Və siz də həmin tabletlərinizi, iğnənizi vuraraq onlarla yanaşı stop diabetdən istifadə edə bilərsiniz, sinir otundan istifadə edə bilərsiniz. Sinir otunun mədə-bağırsaq sistemi xəstəliklərində birbaşa çox böyük, önəmli təsiri var. Şəkərli xəstələrin şəkərin tənzimlənməsində və onlarda sağaldıcı effekt olaraq ayaqlarında ağrılar olan, məsələn, görürsünüz ki, sidik kisəsinin iltihabı olan insanlarda da bu iltihab götürücü, ağrı götürücü
əlamətlərinə görə sinrotunun, yəni bağa yarpağının çox önəmli tərkibi var və bunun tərkibində olan dərman maddələri özü də demək olar ki, orqanizm üçün çox önəmlidir və şəkərli xəstələrdə çox effektiv təsirə malikdir. Biz ümumiyyətlə bir çox bitkilərdən danışırıq və bu bitkilərin təsirlərindən danışdıqda həmişə onların farmakoloji təsirini, farmakoloji təsiri nədir? Onların dərman effektləri və onların kimyəvi tərkibləri var. Bir çox dərman, məsələn, həblərin özü həmin bitkilərdən götürülmüş, demək olar ki, maddələrdir ki, onlar sintetikləşərək tablet həb halına salınır və uzun müddət təbii ki, daha rahat olur insanlar o tablet qan atmağa, o həbi atmağa, amma bir müddət sonra onların bəzi fəsadları var. İstənilən kimyavi dərmanların fəsadları var. Amma bu bitkilərin orqanizm üçün heç bir mənfi təsiri yoxdur və orqanizmdə tam, demək olar ki, effektiv olaraq, demək olar ki, şəkərin tənzimlənməsində, qaraciyərin təmizlənməsində, öd yolları, öd kisəsinin təmizlənməsində, mədə-bağırsaq sisteminin təmizlənməsində birbaşa rolu var. Biz uzun illər şəkərli xəstələr haqqında məlumatlar eşitmişik. Hər il yeniliklərlə rastlaşırıq. Təbii ki, bir çox ölkələrdə bugün Azərbaycanda da olmaq şərti ilə təbii vasitələrə daha çox üstünlük verilir. Və dəyərli tamaşaçılarımız, siz də bu təbii vasitələri əldə eləmək istəyirsinizsə, çağrı mərkəzinin əlaqə nömrələrini yığın, sifariş verin, evinizə gətirsinlər və əgər şəkərlə mübarizə aparmaqda bir balaca çətinliyiniz varsa, o zaman inanın ki, sinirotu sizin seçiminiz olan ən yaxşı vasitələrdən biri olacaq. Alacaqsınız, istifadə edəcəksiniz və təsirini də görəcəksiniz, amma unutmayın ki, kimyəvi dərman preparatlarından fərq olaraq təbii üsullarla hazırlanan bu qatqılı dərmanlar sizə qısa 2-3 gün müddət ərzində yəni təsir eləməyəcək. Nəyə görə? Çünki tərkibi tam təbiidir, ona görə də siz bunu 3 ay istifadə eləməlidir, deyilmi, doktor? Siz, bəli. Ən azından 2 ay, 3 ay istifadə olunmalıdır. Biz siz mədə-bağırsaq sistemi dedikdə biz çalışırıq ki, həmişə daha çox həzm sisteminə üstün, bütün orqanizmin tənzimlənməsində həzm sisteminin mühüm rolu var. Bizim yediyimiz, içdiyimiz qidaların hər biri həzm olunaraq bağırsaqlarımızdan keçir və böyrəklərdən süzülür. Ona görə təbii ki, orqanizmdə olan toksiki maddələr, lazımsız qidalar, düzgün qidalanmama, müəyyən, məsələn, həddindən artıq yağlı, qızardılmış istifadə etdiyimiz qidaların hər birinin çöküntüsü orqanizmamızda qalır və onların təmizlənməsi üçün biz detoksa və bağırsaqların təmiz saxlanması şəkərli xəstələr üçün çox önəmlidir. Doktor, mən təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyinizə görə. Vaxtımızın artıq sonuna gəlib çatdıq dəyərli tamaşaçılar. Sizə də təşəkkür edirəm bizi izlədiyinizə görə. Yenə də qısaca bir reklam çarxımız olacaq. İzləyin, əməl eləyin, sağlamlığınızın qayğısından mütləq qalın.